Ha kardeş. Hele bu cemaatin yarısı gelmiyor. Bak bu yedi bir de bu ortakta. Ya gazımız var, ya ışığımız var, ya suyumuz var, ya yolumuz var. Biz hangi dövrde yaşayırıq? Hangi bir ölkədə yaşayırıq ki biz bu gündə? Sovet hökumətinin vaxtında Kəlbəcərdə 7 ev var idi dərədə, orada işıq var idi. Amma Bakının orta göbəyində yaşayırıq, qalmışıq hamımız invalid, qoca, cavan, körpə, uşaqlarımız məktəbə gedir, gələ bilmir, gəlib gecə yatsın, yaza bilmir, günorta oxuyuruq. Bu saat 1-də gedir, 6-da gəlir, 6-da da hava qaralır, nətər yazı yazsın o? Maktəbə gedib gələ bilirsiniz, yazı yaza bilirsiniz. Qalmışıq belə pis gündə, bizə bir yer duran yoxdur ki. Ay cəmaət, ay millət, bax bura gəlin, bura şikayət edin, sizin dərdinizi əlac eləyin. Olsa yaxşı olar da, işimiz olar, suyumuz olar, olsa yaxşı olar, bizə insan kimi yaşayarız. Bizim işimiz var, nə suyumuz var. Heç nə elə belə də, elə belə çıraqla. Qarabağ, Azərbaycan uğrunda döyüşən oğlanlardır, əlil oğlanlardır, bax bu daha. Qalmışıq körpə uşaqlarımız nə məktəbə gedə bilir? Məktəbə gedir yalandan, kitabı qoltuğuna gedir, məktəbə gəlir. Yazı yox, işıq yox, su yox, qaz yox, nə bir şər-şərait var. Harada getmişik bir sözümüzə bir baxan yoxdur. Biz onda bu belə gəlir ki, biz Azərbaycan vətəndaşlığı tərk eləyək. İndi döyüşdüyümüzə də peşmanıq ki, döyüşmüşük. Bu yaxşı, Azərbaycanın bu gedib vətən torpağında döyüşmüşük. Vətənə biz uşaq yetişdiririk, uşaqlar tərk edib oxuyub gəlsin. Məsəbə uşağıma, göndərməyəcəm. Ara yola salıyım. Ona görə ki, qardaş, mən gedib döyüşmüşəm, mənə hörmət edir. Mənim işığım yox. Qardaş, demin ara, gət işığı boş, işığı uçaşıqım ver, mən dövlətə işıq tutur. Qardaş, pulumuzu ödəyək. Bu işıq, bu boyda bu məhlədə bir dənə işıq yoxdur. Işığımızı, bax, belə cimimizin pulunu verir. Bax, düşünmüşük qapı-qapı, hamımız uşağımızın boğazından kəsib, əlimizdə 3000 pul da çomlamışıq ki, nədənlər kim gəlir, gəlsin, pul verir. Heç olmasa işıq çəkilsin. Halbuki mən uşağıma heç sumka ala bilmirəm. Keçən şey cırıq sumkası ilə göndərirəm, amma mən 50 madonun boğazından kəsib verirəm ki, nədir işıq olsun, evi yoxdur. Bu yaşayış deyil ki, bu nə yaşamaqdır? Biz hara dərdimizi deyək, kimə deyək bilinmir. Harada yedirik, boş qaydır. Ölkənin yəni gəsi var, prezidentə yəni bu gedib demirlər. Cənab prezident yazar, kimə deyirsiniz ona yazar, bizə bir göstəriş verir. Bir əhsərim deyim uşaqlara qeydik. Mən oruxanla tanıyam. Uşaq gedib nə ilə gəlib, gecə məktəb nətər bu dərs hazırlasın uşaq evdə? Yabı sınıftandı. Qıraq bir yerdə deyilsin, ki, Bakının mərkəzində, yaxın, yani Bakının böyründə... Əsə imkan varsa montaj eləmək, nə deyiriksə deyin də, bu deyilsin nədə. Bir de heç olsa 70 tane evi, 70 evin birinin ya ışığı var, ya gazı var, ya suyu var. Biz ne deyelim? Bu ne yaşayış? Işığı çeksin, saygacı koysun, hayvanı pulumuzu verir, ışıkla yansın. Biz de zaman. Biz de Azərbaycan vətəndaşıyıq da bu vətəndən öz hər canımızı qoymuşuq. Qardaş, onun limitini də istəmirəm, onun bağışı, o nəzər deyim, bir ki, o limit var, onu da istəmirəm. Saygaşım qoysun, hər ay bunun ödəsin. Biz de yedir, dolanaq, adam kimi yaşayaq, biz de bir ışıq üzü görəyik. Bir nəzər deyim, oturub bir çörək yiyəndə rahat çörəyimizi yiyə bilək. Belə ki, olmaz, axı, bu günə biz.